Salamlar. Gəlmişik yardımlı yolundakı şəlaləyə. Videonu bu dəfə mən çəkirəm. Xətəyə kameranın qabağındadır. Gəlmişik bura. Giriş pulsuzdur, yaşlılığa toxunmayın zad yazırlar. Və maraqlıdır girişimiz. Salam dostlar, bu şəlalənin cibidir. Salam dostlar, bu yaşıllıqdır. Bu otlardır. Burada da otlardır. Burada keçən dəfə gələndə bir hörümçək çəkmişdi. Nə və buraları biraz? Fərqli hörümçək. Biraz sulayıblar buraları. Ola bilsin. Cüzümüz, böcəyimiz olmadı çox. Buralar genişliydi. Təbiətin qoyunudur. Böyük ağaclar var belə. Bura. Təxmini. Endir aşağı indi. 100 metrə yaxın bəlkə döndürükləri var. 100 metr olmazdı, bir 30-50-40 metr. Nəyə göstərməyə çalışır? Bura cəzəsali. Buralar təbiət. Bax, bura təbiətin qoyunudur. Gözəl, burada belə nəsə ev fason şey var. Bilmirəm nədir. Süni oxşuyur, ha? Təbiidir. Gözəldir, gözəldir. Həni, davam edirik. Ağaclar, çay içməyə yerlər. Xarda da kimsə var, bizə baxırlar oradan. Biz də onları çəkdik, salamladıq onları. Və Elvin müəllim gələndir. Elvin müəllimə də salamlar buradan. Bəlkə indi ehtimaldır da, nə baxsa, nə cürsə olar bu videoya baxar. Coğrafiya müəllim, Elvin müəllim. Onu illər sonra burada görmüşdüm. Keçən idi ondan əvvəli. Nəsə danışır, eşitmirəm, amma göstərirəm mən. Nə danışırsan, işimi eşitmədi, nəsə olar. Və çox mənzərəli görünür. Yəni, bir anlıq şəkil. Meşəm suyu. Belə, elə bir şey belə, nə bilməyəm, başa sala bilmirəm, ifadə eləyə bilmirəm, o cür görsənəm. Başa salamıram, başa salamıramsı. Qalxaq yuxarı. Bax, burada çox qəribə köhnəsi hava verir. Elə bir ki, 1700-cü illər. Sən göstərək, bu mamırlı torbasım şeylər, 1700-cü illər alhalı şeylər, sən edək? Hə, geridə qalmışlıq mənasında, yoxsa qədimi gözəlliyi mənasında? Demək, bu səni noxtayıcı verir, qədimi istirik verir. Mən buranı da göstərim. Sonra müvəqqəti olaraq videonu dayandırım. Şəlaləyə yaxın yenə çəkəcəyəm. Bəli, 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 hələlik. Xətayanın qaçdığı yerdən davam edirik. Deməli, bura bağlıdır. Let's save nature. Burada gözəl bir yazımız var. Təbiəti qoruyaq. Nature save let's yazılıb. Çox maraqlıdır. Burada körpü zat bayaqki yerlərin. Yuxarıya doğru gedirik, yavaş-yavaş görə yara gedirik, çıxırıq. Bundan aşağı, Nis müəllim də bizləndir, bəli, salam. İrəliləyirik. Xətayənin ardınca. Gəldik, çıxdıq körpüyə, bayaqçı körpüyə. Buradan o tərəfə şəlaləyə yol gedir. Burada körpümüz var. Bəyək aşağıdan çəkdiyim körpüdür, indi üstündəyik. Buralar hamısı istifadə olunan yerlərdir. Nəyə istifadə olunan, o mən də bilmirəm, amma eləyirlər də. İstirahət məqsədi ilə istifadə olunan. Yıxılmışdım az qalın. Yəni, gedir, şəlalənin suyu buradan axır. Oradan axan su çoxdur və belə çox deyildir, zəifləyib.
Ya əvvəl də belə idi, mənə elə gəlir, amma aşağıda axan su daha az görünür. Aşağıda daha böyümüş kimi hissiyat verir insana. Adama, mən nəyəsə. Neyi belənsinik? Gəldik. Buralarda biraz genişlik yaranır belə. Bu da bizim şəlaləmiz. Şəlalə müəllim. Şəlalənin adını bilmirəm. Yəqin ki var adı, amma bilmirəm. Yadımda deyil. Hə, o sərin. Su sərin imiş. Ətayənin dediyinə görə. Hələ ki bu qədər görüm. Yenə tapıram göstərməyə. Bu da gəldiyimiz yerdir. Hələlik, hələlik. Gedək çıxaq şəlaləyə. Yavaş yavaş. Zizibil yenə həmşək kimi hər yerdə var. Bura zibil atanları da nəzərdə tuturam, zibillərin özünü də nəzərdə tuturam. Şəlalə, ura! Gəldim, bura gəldim, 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 gəldim. Gəldim, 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 gəldim. Bıp! Fətaya oradakı cəmaata baxır. Şəlalə. Şəlalə bacı. Oralar yaşıl rəydədir, o deməkdir ki, sürüşkəndir. İsti suda çimən cəmaatın bədənin suyumuşdu, oradan təşkil. Amma təmizlənər məndə. Mən bəlkə də. Bu arada çox yumoristi yüksək millət olduğumuzu burada da göstərdik. Bəli, yerdə navara yazılıb. Hə, axır ki, boşluq oldu. Biz çıxırığında. Bura. Bayaqdan şəkil çəkdirirlər növbə ilə. Ona görə biraz basırıq idi. Leysan yağırmış kimi görüntü var. Qaydaq yavaş yavaş. Bizdən sonra da gözləyənlər var. Nə dad verir? Kim dad verir? Mən de içim böyle. Şimdi gelicek aşağıya təzdən şəlalədən qayıtdıq. Şəlalənin suyu buradan gəlir. Biz de buradan düşəcəyik indi aşağı. Gedək oturaq görək çaydan zaddan bir şey içək. Sonra da yavaş yavaş qayıdacaq evə. Necəsən? Necə deyirlər, fikirlərin nələrdir? Bura haqda. Fikirlərin müsbətdir. Hədiyəsin, bir strateji bir yerdə birləşir. Dağ, şəlalə, yaşılıq, kompleksdir. Yaşarsın. Hə, burdan indi çıxmağa doğru gedirik. Belə bir dənə aktiv burada bir şey var. Bayaq da çəkmişdim. Çox belə adam yemiş idi. Bil. Hə, nəsə getdi. Hə, bu qədər isə burdan indi biz gedirik çıxmağa. Gedirik evə, Lənkərana doğru. Lənkəranda məskunlaşmışıq. Ay Allah, ay Allah, ay Allah. Hə, sabaha bir suyuna yenə bir neçə dənə yerə gedəcəyik.
Lerikdəki istusuya getmək fikrimiz var. Bundan başqa Çimərliyə getmişik bir dəfə Sütəmurdovda. Bir dəfə də getsək istəyirik ki, videosunu da çəkək bir az, tanışlıq olsun deyə. Ondan əlavə də heç nə belə şeylər. Gedək görək nə olur. Bu qədər hələlik. Sağ olun. Növbəti videolarda görüşənə dək. Qətəyə sağ ol elə.